Assalam qeyrandaşlar, mənim ismim Elise Anderson. Uyğurca ismim Nazaket. Mən Uyğurların gözəl anı diyarı Şərqi Türkistanda oxuğan və bilim alğan. Şu gözəl makanın suyunu içib, tuzunu yəb, Uyğurlarla qoyuq arlaşqan. Nəhayət əbsus ki, 2017-ci ildən başlaq, mənim uyardaki ustazlarım və dostlarımın bəziləri qolğu elindi. Ve bazıları izdireksiz yok kap getti. Ben her gün olanı oylayman ve kılınım şuncalık yarım buludu. Ben hazır Amerika'nın paytaxtı Washington'a caylaşkan Uyghur Keşidek Oku Kuruluşu yani UHRP'de işleymen. UHRP vatandaki ve çet eldeki Uyghurlarını koğdaşını məqsəd kılgan tətkikat ve təşviqat organı bulup, neç yıl mabeyni de Uyghurlarla münasibetler 80'den artıq doklar elan kıldıq. Nurgun hükümet ve organlağı doklar ve siyasi tavsiyelerini yolladık ve şundakla 200'den artıq akbara tarar kulları da tılgı elindik. UHRP yeni kırgıncılıktan aman kalganlar ve ziyankeşlikke uçuğucularının aile tavabatlarına yardım veriş ve kuvaqlık veriş işlerine yakından yardım kılıp kelmektimiz. Mən uşbu video arqılıq qeyrindaşlarını, xizmetimizini maddi və mənəvi cəhətdən qolaşqa çaqırmən. Uyğurlarda tama-tama kül bula deydiğən bir maqal təmsil var. Sizlərin bərgən hər bir dollar, bir yavro, bir lira, bir tənqə, bir riyal və yaki bir dirham pulunla bizim tıxı müküb təhqiqat doqlatlarını vücudqa çıxırışımızqa, irqi qırğıncılıqını tıxı mü təpsili hüccətləşdirişimizə yardım bulğusu. Aman bulunma. Rahmet.